Salam, hər vaxtınız xeyir olsun, hörmətli Neftçi TV izləyiciləri. AFFA U17 liqasında birinci mərhələnin sonuncu oyunu Neftçi Şəfa ilə qarşılaşır. Komandamızın ilk mərhələdə keçirəcəyi son oyundur bu. Neftçidə start 11'liyi bu cürdür. Qapını 1 Ramil Sazanov qoruyur. 13 komandanın kapitanı Nurlan Mələyov. 3 Sahib Xəlilli, 5 İsmail Səfərli, 6 Şikar Şəfa komandasının start heyəti. 27 Nihad Həsənov, 5 komandanın kapitanı Elnur Həmzəbəyli, 3 Məhəmməd Bayramov, 6 Hüseyin Dadaşlı, 7 Kənan Nəbiyev, 8 Rüstəm Məhəmmədov, Orxan Əliyev topun yanındadır. Fit səsləndi və maç başlayır. Uğurlar Neftçi. Sahib qapı qarşısına baxdı. Xəlildən ötürmə cərmə meydançasına gol! Gol, gol, gol! Sahib Xəlilli! Ötürmə deyil, zərbə idi bu. 24-cü dəqiqədə hesabı açır Sahib. Sol cahda imkan axtarırdı ki, qapı qarşısına ötürsün topu. Qapı qarşısına yox, birbaşa qapıya ötürdü. Xəlilli hesabı açır maçda. Sahib burada yayındı rəqibindən. Xəlilli. Qapıcı heç nə edə bilmədi. Emin. Süleymanovdan qapı qarşısına. Başla zərbə və gol! 2-0 Rahib Əhmədzadə. Topun qarşısını kəsmişlər. İzləyək təkrarını. Bəli, birinci zərbəni də Rahib vurur. Əvvəl başla. Top ötürülür cərmə meydançasına. Başla zərbə. Ramil Sazanov təhlükəli olmuşdu. Çox təhlükəli olmuşdu. Şəfanın bu həmləsi. Ramil Sazanov əla oynadı. Komandamızı burada qoldan xilas etdi və beləliklə birinci hissə başa çatır. İkinci hissə başlamaq üzrədir. İlk hissədən sonra Neftçinin 2-0'lıq üstünlüyü var. Fit səsləndi, ikinci hissə başladı. Bir daha komandamıza uğurlar arzuluyuruq. Neftçinin birinci hissədə qollarını Sahib Xəlilli və Rahib Əhmədzadə vurublar. Rüstəm Hüseynli cərmə meydançasında və 3-0 olur hesab. Rüstəm Hüseynli 55-ci dəqiqədə Neftçinin 3-cü qolunu vurur. Yıxılaraq vurdu bu zərbəni Hüseynli, amma topun qapıdan keçməsi üçün bu yetərli olur. Qapımızda top görə bilərdi indi. Sağ cənah ötürmə. Adəm çatdı topa və 4-0. Neftçi 89-cu dəqiqədə hesabı 4-0 edir. Adəm Qaffarov fərqlənir. Oyunun final fiti biz təkrar izləyərkən səsləndi və maç başa çatır. U17 komandamız 2025-ci ili qələbə ilə başa vurur.